0,4 mol oksigen atomu olan SO2 qazı neçə litr həcm tutur? 0,4 mol oksigen atomu. Bax, 1 mol SO2-də uşaqlar, 1 mol SO2-də neçə oksigen atomu var? 2. Bəli, 2. Onda 0,4 mol oksigen varsa bu neçə moldur? X. X-i tapa bilərik. Eləyir 0,4 bölü 2, o da 0,4. Aha. Tapdıq ki, bu SO2 0,2 moldur. Bura başa düşdünüz? Bəli. Aha, 0,2 mol SO2 qazı neçə litrdir? 22,4. Düz hesabla. 1 molu 22,4-dür. 11, 0,2 mol neçə litr olacaq? Tənasübə fikir ver. 1 molu 22,4. 0,2-ni 22,4. Ay sağ ol. Aha. Tam %48. Ay sağ ol. 4,48. Afərin. Aydın oldu? Bəli. Tam aydın oldu necə getdiksə oksigen atomlarının sayına görə.